Herkese salam dostlar. Python'da AI yaradırıq seriyamızın ikinci videosuna xoş gəlmisiniz. Bugünkü videoda biz yaratdığımız kodun nəticəsini test edəcəyik. Yəni kodu çalışdırırıq. Burada deyir AI hazırdır. Çıxmaq üçün exit yazmalıyıq. Yəni ilk öncə buna baxaq. AI bizə cavab verir ki, görüşərik. İndi yaza bilərik. Məsələn, yaza bilərik. Salam, necəsən? Bir dəfə enterə basdıqdan sonra AI salam, mən yaxşıyam, təşəkkür edirəm. Sən necəsən? Sizə necə kömək edə bilərəm? Gördüyünüz kimi doğru cavab verir. İndi gəlin bir dənə sual soruşaq. Azərbaycanın ərazisində yaranan ilk dövlətin adı nədir? Azərbaycanda yaranan ilk dövlətin adı Manna dövləti. Mannadır. Bu dövlət eradan əvvəl 1-ci minilliyin ortalarında təxminən eradan əvvəl 850-ci ildən 616-cı ilədək mövcud olmuşdur. Manna şimali Azərbaycanın ərazisində Xəzər dənizinin cənubunda yerləşirdi və bu dövrdə burada yerli tayfalar birləşərək müstəqil bir dövlət qurmuşdular. İndi mən bir dənə belə bir cavab yazım. Məsələn, tarix dərsindən. Mannanın adı ilk dəfə hansı dövlətin hökmdarının kitabəsində də yerləşirdi. Sinə çəkilir deyə sağda məntiqlərdə məndə yazılardı. Mannanın adı ilk dəfə qədim Assuriya dövləti hökmdarlarından biri olan Aşurbanipalın eradan əvvəl 7-ci əsr kitabəsində qeyd olunmuşdur. Gördüyünüz kimi bunların hamısı doğru məlumatlardır, amma eradan əvvəl 7-ci əsrdir. Yəni görə dəqiq desin. Dəqiq məlumat gördüyünüz kimi həqiqətən bir ChatGPT kimi işləyir. İndi mənə maraqlı gələn hissə, gəlin ona baxaq. Salam, necəsən? Bunu kopyalayıram. Atacam ChatGPT-yə. Görək indi o bizə nə cavab verir. Məsəl üçün. Gördüyünüz kimi təxminlərcə eyni cavab verir. Sadəcə mənim işlətdiyim OpenAI versiyası 4-cü olduğu üçün, hal-hazırdakı 5-ci olduğu üçün biraz fərqli cavab vermə ehtimalı var. Gəlin bunu da ataq, ChatGPT-yə görək nə cavab verəcək. Gördüyünüz kimi təxmin hardasa eyni cavablar verir, lakin ChatGPT özü bir burada web səhifə olduğuna görə bizi daha belə formalaşdırılmış, daha dəqiqləşdirilmiş, daha yaxşı formada məlumat verir. Amma yenə də biz bunu 1 dəqiqənin altında Pythonda yaratdıq. Nəticə budur, yəni superdir. Mən bəyəndim, ümidvaram siz də bəyənərsiniz. Növbəti videolarda, yəni 3-cü seriyada görüşənədək.